Hər vaxtınız xeyir olsun əzizən vətənlər. İlham Əliyev bu yaxınlarda deyir ki, xaricdə yaşayan bəzi ünsürlər Azərbaycanda dövlət çevriş etmək istəyir, konstitusiyanı dəyişdirmək istəyir. Birincisi biz ünsürlər yox, isyancılarıq. O ki qaldı dövlət çevrilişinə. Biz Azərbaycanda sivil və demokratik yolla hal-hazırda Azərbaycanda olan totalitar rejimin dəyişməsini istəyirik. Bəli, bu bizim bir vətəndaş olaraq haqqımızdır və bütün vətəndaşların haqqıdır ki, belə bir totalitar rejimə qarşı çıxıb mübarizə aparsın. O ki qaldı konstitusiyasını dəyişməyə, biz kimik ki Azərbaycanın konstitusiyasını dəyişək? Xalqımız var. Amma İlham Əliyev özü dəfələrlə konstitusiyanı dəyişib, öz hakimiyyətinin ömrünü uzadıb. Bəli, haçansa Azərbaycanda bizim milli mənəvi dəyərlərə söykənən demokratik, azad bir dövlət qurulandan sonra mütləq Azərbaycan konstitusiyasını elə bərkitməliyik ki, İlham Əliyev kimi ünsürlər gəlib onu öz xeyrinə dəyişdirib öz hakimiyyətinin ömrünü uzatmasın. Bilirsiniz niyə? Çünki kimliyindən asılı olmayaraq, hətta bu adam gözəl işləyibsə belə, bu 10 ildən artıq hakimiyyətdə ola bilməz. Charles de Gaulle kimi adam, hansı ki fransızları 2. Dünya müharibəsində qəhrəman etdi, partizan dəstələri qurub, nasistlərə qarşı mübarizə apardılar, sonradan hakimiyyətə gəldi və bir müddətdən sonra xalq qalxıb dedi ki, sən havaqda kimi hakimiyyətdə qalacaqsan, tutalım ki, haçansa yaxşılıq etmirsən, amma sənin vaxtın gəlib çatıb. Charles de Gaulle da istefa verib getdi. Charles de Gaulle'un etdiklərinə baxın, İlham Əliyevin, İlham Əliyev ümumiyyətlə Azərbaycan xalqı üçün nə edib ki, o artıq 17 ildir ki, hakimiyyətdədir. Barmağınızı qətdəliyin görüm, İlham Əliyev Azərbaycanımız üçün nə edib? Sabitlik, əminamanlıq onun atasından qalıb. Heç bir şey. Torpaqları azad etməyib, iqtisadi islahatlar aparmayıb. Niyə görə bu insan hakimiyyətdə qalıb, öz hökmranlığını etməlidir? Biz isə nə istəyirik? Biz istəyirik Azərbaycanda, dediyim kimi, bizim milli mənəvi dəyərlərimizə söykənən demokratik bir dövlət qurulsun. Azad və müstəqil mediamız olsun. Müstəqil məhkəmə sistemimiz olsun. İnsanlarımız azad toplaşa bilsinlər. Xalqın güvəni olsun iqtidara. Dövlətin qayğısını hiss etsin bütün xalqımız. Pensiyalar artırılsın, şəhid ailələri gözəl yaşasınlar. Çünki onlar artıq şəhid veriblər. Kiminsə qapılarına düşüb, kimlərdənsə pul istəməsinlər. Ay bayı elə maaşlar verilsin, elə bir pensiyalar verilsin ki, bizim vətəndaşlarımız gözəl firavən yaşasınlar. Niyə zülmət içində yaşamalıdırlar axı? Biz bunları istəyirik. Hakimiyyətin mənbəyi xalqdır prinsipinə söykənib Azərbaycanda azad və demokratik seçkilər keçirilməsini istəyirik. Bəli, elə bir seçkilər keçirilsin ki, həmin orada seçilənləri xalq özü nəzarətdə saxlasın. Demokratik cəmiyyət budur, demokratik iqtidar budur, əzizən vətənlər. Yəni, bütün vətəndaşların mənafeyinə xidmət edən bir hakimiyyət istəyirik biz. Amma bu hal-hazırda Azərbaycanımızda yoxdur. İlham Əliyev öz hakimiyyətini ömrünü uzadıb, Azərbaycanı öz quldur dəstəsi ilə talan edir. Biz buna qarşıyıq və bizim haqqımızdır bunları demək. Sevinç Osman qızı, hörmətli xanımımız, hansı ki, onun da haqqı çatır ki, bu iqtidara qarşı mübarizə aparsın. O nə edir? Dinc və sivil yolla mübarizə aparır. Amma baxın, onun sözlərini kontekstdən çıxartıb, videosunu montaj edib, cəmaata təqdim edirlər. Xain, vətən xaini adında bir obraz yaratmaq istəyirlər Sevinç xanımdan. Şəhid qızına bunu etmək olarmı? Ay vicdansızlar, ay şərəfsizlər. Burada o sözün qutardığı bir yerdir, əzizən vətənlər. Mən şəxsən İlham Əliyevi siyasətçi saymıram. Çünki siyasətçi
öz oponentlərinə qarşı heç vaxt güc tətbiq edib onları susturmaz. İlham Əliyev isə öz oponentlərinə qarşı güc tətbiq edir, onları repressiyalara, işgəncələrə məruz qoyur. Baxın, görün nə günə düşmüşük ki, bir neçə dənə partiya qalmışdı, onu da ləğv etmək istəyir. AXCB sədri Əli Kərimli müraciət edir ki, mən liderlikdən imtina edirəm, tək mənim funksionerlərimi azad edin. Bu nə deməkdir, bilirsiniz? Azərbaycanda əgər müstəqil müxalifət olmayacaqsa, o Azərbaycanda demək olar ki, inkişaf olmayacaq. İlham Əliyev artıq, dediyim kimi, total şəkildə hər şeyə nəzarət edəcək. Necə ki, artıq edir də totalitar bir rejim qurub Azərbaycanda. Qabaq demək olardı ki, avtoritar rejim idi. Artıq biz addımlayırıq totalitar rejimə. Bəli, İlham Əliyev yenidən partiyaları, hər şeyi öz əlində cəmləşdirib, öz hakimiyyətini qoruyub saxlamağını məşğul olmaq istəyir. Görün, bu adam bütün vətəndaşların, demək olar ki, əksəriyyətinin başını elə xarab edib ki, hamı bunu lider kimi tanıyır. Hamı düşünür ki, İlham Əliyev Azərbaycanımızsın, nəsə edəcək, haçan edəcək, nə vaxt edəcək? Heç bir zaman etməyəcək. Görün, nə qədər insanlar buna inanırlar, buna qulluq edirlər. Sizcə bunu adam edə bilərmi? Xeyr, İlham Əliyev şeytandır. Yalnız şeytan belə əməllər edə bilər. Və ona xidmət edənlər isə şeytana xidmət edənlərdir. Əzizən vətənlər, Macaristanın keçmiş prezidenti var idi, Çavuşevski. Özünün təşkil elədiyi bir mitingdə birdən-birə xalq fitə basmağa başladı və onun üstünə şığmağa başladılar. Tribunada dayandığı əraziyə. Hərbiçilər onu güclə balayla həmin ərazidən uzaqlaşdırıb hərbi bazaya apardılar. Və orada onun qabağına yeməyi qoydular. O həmin yeməyə baxıb dedi, bu nədir verirsiniz mənə? Normal bir yeməyə getirin. Hərbiçilər ona dedi ki, biz artıq neçə illərdir ki, belə bir yeməklərlə qidalanırıq. Sən gör, Macaristanı nə günə qoymusan. Və tez bazar bir məhkəmə çıxardıb, ər-arvad ikisini də orada güllələdilər. Bəli, İlham Əliyevi də məhz belə bir aqibət gözləyir. İlham Əliyevi məhz belə bir aqibət gözləyir ki, o etdiyi zülümlərə görə Azərbaycan xalqının qarşısında cavab verəcək. Bəli, sirkə nə qədər tünd olsa, öz qabını çatdadar. İlham Əliyev isə gec-tez çatlayacaq, sınacaq bu xalqdan, xalqa qarşı etdiyi bütün zülümlərə görə cavab verəcək. Bəli, Allah şeytana nələt eləsin. Yəni, Allah İlham Əliyevə lənət eləsin. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.